Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. General-major Kiril Denisoviç Kulakovun Rusiyanın Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş sülh məramlı kontingentinin komandanı olması heç nəyi dəyişməyəcək. Çünki burada müəyyən əlaqələrini quracaq və daha çox separatçılarla əlaqəsi olacaq. Bunun reporta açıqlamasında hərbi ekspert Üzeyir Cəfərov deyib. O vurğulayıb ki, sülh məramlı kontingent Azərbaycan və qarşı tərəflə balanslı əsaslarla münasibət qurmaq əvəzinə daha çox separatçılarla görüşür. O bildirib ki, sülh məramlıların komandanı əmrə tabe olduğu üçün tək başına heç nəyi həll etmək iqtidarında olmur. İndiyədək altı komandan olub, içlərində ən təcrübəsizisidir, normal döyüş təcrübəsi də yoxdur. Digərlərinin kifayət qədər təcrübəsi vardı, amma onlar belə vəzifələrin öhdəsindən gələ bilmədilər. Məndə olan məlumata görə, Kulakov gəlmədən əvvəl Rusiyanın müdafiə naziri Sergey Şoygu qəbul edib və ona növbəti rütbəsini almaq üçün Qarabağa gedib özünü doğrultmaqla bağlı görüş verib. Yev Dəfərov hesab edir ki, əgər Kulakov xidmətinə Bakıdan başlayacaqsa, nəyəsə ümid etmək olar. Ancaq bütün hallarda bölgədə fəaliyyət göstərmək onun üçün rahat olmayacaq. Qanuna əsasən bütün komandanlar fəaliyyətə Bakıdan başlamalıdılar, çünki onlar Azərbaycan ərazisində xidmət göstərirlər. Hərbi qaydaya görə komandanlar Gəlib Müdafiə Nazirliyində özlərini təqdim edirlər. Burada onlara müəyyən tövsiyələr verilir. Təəssüf ki, Kulakova qədərki son 3 komandan bunu etməyib. Heç Kulakov da hələ Bakıya gəlib Zakir Həsənovla görüşməyib. Halbuki sentyabrın 3-də bölgəyə gələn kimi birinci Bakıya gəlməli idi. Bu vəzifə onun üçün çox çətin olacaq. Çünki separatçılar hiss edirlər ki, halqa daralıb, ona görə də gərginlik yaradacaqlar. O gərginlikdə qoşunu idarə etmək, operativ qərar qəbul etmək vacibdir. Kulakov isə indiyə qədər sakit həyat sürüb, belə vəziyyətə öyrəşməyib. Hansür batimiz indiyə qədərki komandanların xidmət müddətlərini tam başa vurmamalarından da söz açıb. Qeyd edib ki, Kiril Denisoviç Kulakov Rusiyanın Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş sülh məramlı kontingentinin 6-cı komandanıdır. Ona qədər fəaliyyət göstərən 5 kommandandan sadəcə biri 6 aylıq müddət ərzində öz yerində oldu. Rotasiya qaydasına əsasən komandan 6 aydan bir dəyişməlidir, amma reallıq da var ki, Sülhmeramlı kontingentin komandanlarının əksəriyyəti göstərilən müddət ərzində öz yerində olmayıb. Təkcə Rüstəm Muradov 6 ay vəzifə başında olub. O da bölgəyə gələn kimi xoşa gəlməz hadisələr yaşandı. Rusiyalı əsgərlər ermənilərlə müəyyən münaqişələr yaşadılar, ayaqlıq kimi problemlər ortaya çıxdı. Nəticədə Muradovu Mikhail Kasabokov əvəzlədi. Antak o da çox qısa müddət fəaliyyət göstərdi. Ermənilərdə Kulakovun əvəzlədiyi general-polkovnik Aleksandr Lentsovla da bağlı çox maraqlı məlumat var. Bəllidir ki, Lentsov cəmi 4 ay vəzifəsini icra etdi. Erməni mətbuatı isə onunla bağlı belə yazır ki, başı biznesə qarışmışdı. Qarabağdakı separatçı ermənilərdən böyük miqdarda pullar əldə edirdi. Ona görə də onu vaxtından əvvəl geri çağırıblar. Bundan əlavə qeyd edilir ki, onu həyat yoldaşı ilə hədələyiblər. Çünki onun həyat yoldaşı milliyyətcə ermənidir. Ümumilikdə isə fikrimcə müharibə yaşayan bir ölkənin təcrübəli general polkovnikini Azərbaycan da saxlamağın heç bir mənası yoxdur. Qeyd edək ki, Rusiyanın Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş sülh məramlı kontingentinin komandanı dəyişib. Bu vəzifə general-mayor Kiril Denisoviç Kulakova həvalə edilib. Kulakov 20 iyul 1969-cu ildə anadan olub. 2017-ci ilin mart ayından qazan Ali Hərbi Komandanlıq Məktəbinin rəisi olub. Azərbaycan prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Haciyev NATO-nun keçmiş baş katibi Anders Fogh Rasmussen-sin Ermənistan hökumətindən pul almasını ifşa edib, həmçinin bu cinayətli olmaqda suçlayıb. Bu barədə prezidentin köməkçisi Hay sosial şəbəkəsində paylaşım edib. Pullar danışır seriyasından. Göründüyü kimi Avropanın ən dəhşətli, qanlı və cinayətkar separatçı qurumu olan qondarma Dağlıq Qarabağ res. in jubilii ərəfəsində Ermənistan hökumətinin və erməni lobbi qruplarının göstərişi ilə yeni dramatik dezinformasiya və manipulyasiya kampaniyasına start verilib diabətçilikdə olsa, ən azından NATO-nun keçmiş baş katibi Anders Fogh Rasmussen qeyd təbliğat kampaniyasına görə Ermənistan hökuməti tərəfindən pul aldığını inkar etmir. Bəzi siyasətçilər riyəkarlıqla dünyanı yaxşı və pis, separatçılar və cinayətkarlar ab bölürlər. Köhnə bərdişlərdən baş keçmək çətindir. Amma narahat edən odur ki, Bəbəcə öz nizamnaməsində bütün materiallarda lazımi gərəksizliyə nail olmağa sadiq olduğunu, bu öhdəliyin reputasiyaları, dəyərləri və tamaşaçıların etimadı üçün əsas olduğunu bildirsə də, birtərəfli və qərəzli aqressiv manipulyasiya və yalan təbliğlə ilə məşğuldur. O cümlədən Context proqramında. Bəbəcə bütün səslər, xüsusən də həssas mövzular üçün platforma rolunu oynamalıdır. O qeyd edib Heyhətiyev Natonun sabiq başçısının hansı mənbələrdən gəlir aldığına dair bəyanatını da paylaşımına əlavə edib. 7 gündür ki, Azərbaycan Qızıl Aypara cəmiyyəti tərəfindən Qarabağda yaşayan erməniyəsilik şəxslərinin ehtiyaclarını qarşılamaq üçün içərisində un olan 2 yük maşını Təorra Avdamxancandı yolundadır. Bu barədə reportun əraziyə izam olmuş əməkdaşı xəbər verir. Beləki içərisində 40 ton un məmlumatları olan 2 tərəf Avqustun 29-dan etibarən Ağdamxancandı yolunun üzərindəki Rusiya sülh məramallarının postunun qarşısında gözləyir. Azərbaycan Qızıl Aypara cəmiyyətinin əməkdaşları, könüllülər ötən gün ərazidə qurulan çadırlarda gecələyib və istirahət ediblər. Onların əsas məqsədi Qarabağda yaşayan erməni əsilli vətəndaşlara humanitar yardım göstərməkdir və bunun üçün içərisində 40 ton un məmuluatı olan 2 yük avtomobili Ağdam xankəndi yolunun üzərində dayanıb. Ərazidə olan Azərbaycan Qızıl Aypara cəmiyyətinin nümayəndələri gətirdikləri yükün keyfiyyət sertifikatını Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sülh məramlılarına təqdim ediblər. Hazırda yardımın erməni əsilli şəxslərə çatdırılması üçün danışıqlar davam etdirilir. Qeyd etdik ki, avqustun 29-da Azərbaycan Qızıl Aypara cəmiyyəti tərəfindən Qarabağda yaşayan Erməni əsilli şəxslərin ehtiyaclarını qarşılamaq üçün Bakıdan humanitar yardım yola salınıb. Avdamxancand yolu ilə aparılan humanitar yardım qarvanında ilkin mərhələ üzrə 40 ton un um var. Son illər siyasi arenası çaxnaşma ilə dalğalanan Ermənistanda gərginlik pik həddinə çatmaq üzrədir. Ermənistanın baş naziri Nikol Paşinyan hər tərəfdən dalana dirənib və tələyə düşmüşsən kimi çırpınmağa başlayıb. Bu isə onu bir-birini təkzip edən bəyanatlar, açıqlamalar verməyə vadar edir. Nikolun bu tip açıqlamaları və atdığı addımlar həm Qərb və Rusiya, həm də ən əsası Azərbaycan tərəfindən diqqətlə izlənilir. Həftənin əvvəllərindən erməni müxalifəti 2 sentyabr tarixinə Qarabağla bağlı mitinq elan etmişdi. Miting ve etiraz aksiyalarının aparıcı raporu rolunda İşhan Sagatelian, Andranik Tevanyan ve Avetik Çelebyan çıkış edildi.